Sən bir albinos kimi təqdim etmək xətrinə dəyər? Yox, Azərbaycanı bizi istədiyindən o dili öyrəndi. Yerişin qəlbimin döyüncüsüdür. Bəli, mən öpüşlə razılığımı mühürlədim. Nə ki olsunuz, mən deyək hamı pozmadan dedim, bəli, bəsiz. Ağ div adlı rəsm əsəri var. Niyə div? Ağ divi, ədəbiyyat arxivi, mənə dedim süfrələrin ağ divi. Bu yaxınlarda ürək əməliyyatı keçirdin, yeni ürəyin necədir? Qafqazda olan dostluq başqa yerdə alınmayacaqdır. Özünü hansı millətin nümayəndəsi hesab edirsən? Bir de gördüm, metroda polis məni saxladı. Rəis, o adam çarxlayan adam tapıldı. Sənin yaşadıqlarını bir nəvənin yaxınının yaşamağını istəyərdin mi? Ehtiyaclı olun, qapılar bağlanır. Nəvəni satırsan. Hər vaxtınız xeyir, Kölcənin qonağı Giya Pastaxaşvilidir. Giya, hoş gəlmişsən. Hoşunuz olsun. Giya Pastaxaşvili kimdir? Özünü necə təqdim eləyərdin? Valla, kimdir deyəndə peşəcə jurnalistəm, amma özüm şair tərcüməçiyəm. 1961-ci ilin yaban 29-unda Qaxların Qaxgözü kəndində doğulmuşam. Sonra 80-ci ildə məktəbi qutarmışam, Respublika Çorlar üçün Orta İnternat Məktəbini Bakıda. Ondan sonra da 81-dən 86-cı ilə qədər Moskva Dövlət Universitetinin Jurnalistika Fakültəsində oxumuşam. Əslən gürcüsən, elə mi? Hə, təbii ki. Əslən gürcüyəm. Anam da gürcüdür, atam da gürcüdür. Orta və ali təhsilim Rusçadır. Amma Azərbaycan dilini bir dənə Azərbaycanlı qızı istədiyindən o dili öyrəndim. Rus dili, Gürcü dili, Azərbaycan dili, hansı dildə düşünürsən? Əgər mən məsələn yazanda heç mən düşünmürəm ki, bunu Rusça yazacağım, Gürcə yazacağım, yoxsa Azərbaycanca. Hansı dildə gəlir, həmin dildə də yazıram. Yəni, maraqlı. Adətən əvvəllər çox vaxt Rusça düşünürdüm. Həqiqətən. Sonra elə oldu ki, mənim bir dostum vardı, şair idi özü, Fikrət Mursaqulov. Ona bir dənə Azərbaycanca şeir oxudum. Onun xoşuna gəldi də ondan sonra özümün Azərbaycanda yaşadığımı nəzərə alaraq başladım Azərbaycanca yazmağa. Başqa dillərdə yazıların var mı? Gürcə, Rus, Azərbaycan. Bu erişdə biz sənin yaradıcılığından daha çox, tamam, başqa təpkidə söhbət edəcəyik. Səni bir albinos kimi təqdim etmək xətrinə dəyər? Yox, niyə ki, nə var burada? Ağ adam olaraq yaşamaq çətindir mi? Uşaqlıqda bəlkə də çətin idi. Çünki o vaxtı o qədər də çox döyüldü. Yəni o vaxt, belə deyək də, 124 nəfər idi. O burada Respublikada. İndi onların müəyyən səbəbləri var. Kimdə irsidir, kimdə ya ata ya ananın əli olmağından irəli gələn fəsadlar da ola bilir. Amma mənim misalımda mən doğulmamışdan 2 həftə qabaq qəfil atam rəhmətə gələndən sonra anam stresə düşdü. Və o stresin nəticəsində mənlə bacım, mələ bətində ikən ekiz bacı qardaş. Biz praktiki anamıza dəyən zərbəni özümüzə götürməklə ax dünyaya gəldik. Uşaqlıqda travmatik hallar olurdu mu? Məsələn, uşaqlar öz yaşıdlarını sizə göstərdilər? Təbii ki, təbii ki. Biz belə adama məsələn, şablon bir şey vardı, deyirdi, baxın, ağbaş, ağbaş gəlir, nə bilim, nə. Adam əvvəl ona reaksiya verirdi, hətta dalaşırdım da, amma sonra alışdım da, taliyin sənə verdiyi antropoloji hədiyədir. İndi necə? Yenə də siz uşaqları göstərirlər mi? Yox, indi o qədərdilər ki, elə bizim yaşadığım binada bir 20-yə yaxın var. Yəni artıq uşaqlar adətcədə olurlar, məktəbdəmiş. Yəni elə bir şey yoxdur, tabi. Zamanın çarxını geri fırlatsaq, 5-6 yaşlı Giviyaya, nə deyərdin? 5-6 yaşlı Giviyaya indi deyərdim ki, hər şey boş ver.
Çünkü olan budur. İncisen de, kimlense dalaşsan da ne başın ağrılacak, ne göz kaşın. Edebi tekellüsün cividir. Cibi niye? Biz ben futbol azakçısı olmuşam. Özde 5 yıl okuydum. Ben Bakı'da okuduğumu bırak dedim. İnternette çok yıl okuydum. Bizim de bir mermemiz vardı. Dedi ki, sen fehremezseniz sizin Dinamo Tbilisi gibi komandanız var. Sen çok yıl salma. Böyle neyse, ben de futbola merak uyattı. Ve tabii ki o vaxtları Dinamo Tbilisi'de, Neftçi'de çok yaxşı oynadılar ise çempiyonatında. Orada da iki kardeş vardı, Givi bir de Levanoğlu. O kardeşlerden biri de yaxşı hücumçuydu. Dediler ki, gel sana Givi adı buraya. Öyle de öyle de kaldı. Yani hem futbola hem edebiyata marağı birleştiren bir tahallüs. Dostlar sen çok istiyorlar. Senin hakkında Iceberg Adam adlı şehir var. Ağ Div adlı resm eseri var. Niye Div? Biz o maraklı tarihçesi var. Demek dünden bir günü bu Filharmonya'da Zemhan Yagub'un 50 yıllığı çekildi. Hamı davetname verilip, ben de verilip ama geçmişim. Şimdi orada da Reda Aliyev de olmalıydı diye. Onun canlıları, ümmetli aklarına bırakmadılar. Dediler ki, yok sen geçmişsin falan. Bəxtimdən Zəmxan Yağqubun özü də geçmişdi. O da gəldi, dedim, ay Zəmxan, mənə bırakmırlar. O da dedi ki, burada gəlir Ağ Divi, ədəbiyyat arxivi, mənə dedim, süfrələrin Ağ Divi. Yani, hamının yanında elə də qaldı, dedilər elə Ağ Divi, sən də ədəbiyyatın Ağ Divi sən də. Elə elə dildən dilə keçdi, elə də qaldı. Albinos dostum var mı? Var, niye yoktur? Öyle bizde aşağıda olur. Bir Şahkeldin Rafik var. Hem biz bir yerde işlemişiz, Çorlar Cemiyeti'nin nəşriyatı vardı orada. Bir yerde işlemişiz. Sonra da getirdi ki, yine de iki ah kardeşler, onlar Sovetçi'de olurlar. Baroğlanla İsmail. Onlar da ağırdı. Yani böyle maraqlı təsadüflər olub. Hala biz məktəbdə oxuyanda 6-7 ağ adam vardı. Biz de dedik ki, gəlin o birilərinin acığına ağ partiya yaradaq. Ve onların kim yaxşı oxuyacaqsa, onlara dəftər, qələm, hədiyə edək de bir həvəsləndirək ki, o birilərdən yaxşı oxusunlar. Böyle bir maraqlı işlerimiz olub. Qara adamların içində ağ olmaq necə bir hissdir? Valla mən bir kompleks yaşamamışam heç vaxt. Çünki bayaq da dedim, indi o uşaqlıqda olan şeylər olur, o heç onda hələ dərk eləmişsən. Amma 11-12 yaşdan sonra da fərqinə də varmırdım. Düzdür, ətrafda bəzi məzəli əhvalatlar da olurdu. Mən məsələn düğün altında yaxşı görmürəm. Bir dəfə küçədə gələndə bir xanıma toxundum. Dedi, səhv dedi, dedi ki, nə çoxsunuz? Mən deyək, hamımı pozmadan dedim, bəli, bəsiz. Elə qızardı, utandı ki, xanım. Ki, yəni, hazır cavablıyorsam. Mən dedi ki, sən de ya, üzr istəyirəm, belə falan. Yəni, belə şeylər olur. Yuxularını rəngli görürsənmi? Valla, mənim yuxularım hamısı rəngli olur o sözlə. Çünki rənglər seçimində problemim yoxdur sürəlda. Düzdür, sol gözümü heç görmür. Amma bir gözlə gəldiyinizdə, şəkillərdə də görmüşsünüz də, mən ancaq lubanla oxuyuram. Kitabları, yəni yazı prosesində də lupadan istifadə edirəm. İndi əzbərində olduğu demək istədiyin bir parça şeir. O da belə deyək də. Demək, həmin o bayaq sizə dediyim kimi, bu Azərbaycanlı qızı istəyirəm, rus bölməsində oxuyuram belə.
Ve bunu ne söyleyeyim? Artı Hoca Azerbaycan internatı da, orada Azerbaycan bölmesi de var, Rus bölmesi de var. Okuyordum ve birdenbire hemen kıza böyle bir şey yazdım. Yüzde çok beğendiler. Hiç mi alnı gelmezse bu benim birinci şeyim. Diye seni sevmeye mi, sana demeye. Kalemim lal olur, sözüm lal olur. Dilimden gelir mi seni anlatmak? Gülsar, niye kalbin şüperde dolu? Çeyrek açıldı dudaklarında. Gözlerin denizden alıp rengini sen yaşıl yaparsan gözelliğinle eşkim üzerinde görürüm seni. Sesinin bulat erpçilsinden eşkinin ordundan mest olur yürek. Yerişin kalbimin düğümsülü, dinleye dinleye mest olur yürek. Yani birinci şiirim bu. Düşünürsən mi ki, özün kimi ruhun da bizlərdən fərqli olaraq ağdır, daha ağdır? Qırağdakılar, qırağdakıların verdiyi qiymətdən hiç sevmək olur, çələsiz deyəndir. Bu yaxınlarda ürək əməliyyatı keçirdin, yeni ürəyin necədir? Gözəl, elə bil ki, təzdən doğulmuşam. Yəqin 59 yaşında ürək dəyişmişəmsə, yəqin başqa koronavirusdan müdaxilə edəməsə, 59 da yaşayaram. İnşallah, təzə ürəyin fərqi nədir? Valla, təzə ürəyin fərqi ondadır ki, biraz adamın həyat qadını bilməyə başladı. Məsələn, içkidən uzaqlaşdım, sigareti azaltdım, daha çox tərcümələr yazmağa elədim ki, birdən ömrüm çatmaz, işlərim bir an çək qalmasın. Yəni, bu baxımdan bu ürəyim mənə deyər ki, mənə xəyanət eləməz, əslində yardımçım olar. Tərcümələr, şeirlər, publisistik yazılar, ən çox nəyi daha əlverişli hesab edirsiniz? Yox, mən heç nə deyim, ümumiyyətlə tərcümə olsun və yaxud yazıda olsun, mən əlverişli, əlverişsiz şey axtarmıram heç var. Mən əslində məsələn, ictimaiyyəti düşündürən məqamlar olanda, məsələn, Azərbaycanda Qarabağ problemi zədə olanda, mən fikirləşdim ki, ermənilər, gürcülərə heç də az zülüm işgəncə verməyiblər. Və bunu Azərbaycan oxucularına çatdırmaq üçün bir gürcü araşdırmaçıların bir kitabını tərcümə edirəm Azərbaycan dilində. Qafqaz iştahlı ermənilər. Yəni, mən də fikirləşdim ki, bu mövzu daha aktualdır, bunu tərcümə elədim. Və yaxud elə şahidlər var ki, onlar heç Azərbaycanca bəlkə çap olunmur, amma mən onları üstündə tərcümə edirəm. Məsələn, onlara yaracılıq pasportu verirəm də bir növ. Məsələn, onlardan biri, hələ də Azərbaycanca kitabı olmayan bir nadir ziyadlı var. Qaxda müəllimdir, əyalət müəllimidir. Amma əyalətdə yaşamaq aiddir ki, çox oxuda əyalətdə yaşayır. Yəni, belə şairləri tərcümə edirəm ki, yəni, heç olmasa Rus oxucu tanıyandan sonra buradakı ədəbi camiyə utanıb onlara həsaflıqla yanaşsın. Bakıda yaşayası olmasaydınız, harada yaşayardınız, Moskvada yoxsa Tiflisdə? Yox, mən əslində fikirləşirdim ki, xaricdə yaşamaq yaxşı olar, özü də İsveçrədə, çünki neytral ölkədir, yaxşıdır. Amma Bakıda yaşamağıma heç də peşman deyiləm. Ümumiyyətlə, mən belə bir şey, həqiqəti dərk edirdim ki, Qafqazda olan dostluq başqa yerdə alınmayacaqdır. Çünki bizim təbiətimiz tamam başqadır. Biz, məsələn, Skandinaviya soyuq yerdir, oradakı adamlarda soyuqluq var. İngilislər biraz quru xalqdır, onlardakı quruluq mənə təmin eləməyəcəkdir. Və çox şeylər götürmək olar, amma biz Qafqazdakı istiqanlıq, qonaqpərvərlik, mehribanlıq heç yerdə yoxdur. Ona görə də mən Azərbaycanı heç yerə dəyişməyəm. Özünü hansı millətin nümayəndəsi hesab edirsən? Mən belə deyəm də,
Gözü xarının Azərbaycandakı fövqəladə səfiriyəm. Futbolçu olsaydın, Azərbaycan millisində oynasaydın, Gürcüstana qarşı oynasaydın, oynayardın mı daha doğrusu? Niyə də oynamıram ki? Gürcüstan bayrağı səni cəlb eləyirmi? Əlbəttə, o mənim tarixi vətənimdir və mən evimdə Azərbaycan bayrağına Gürcüstan bayrağı yanaşı dalğalanır. Gürcü yazmaq kimi bir perspektivin var mı? Yox, özünü Gürcücə də yazıram. Mən Gürcü dilində kitabım da var, kitablarım da var. Həm tərcümə edəmişəm Gürcü ədəbiyyatından, Gürcü publisistikasından. Yəni, sadəcə olaraq belə deyək də, indi biraz bəlkə özümdən razı tonu kimi alınan, nəsarətin oradan əski kişi deyiləm ki. Özünü bir cəbətlə necə ifadə edərdin, hansı bəndinlə ifadə edərdin ki, o səni daha çox ifadə edir? Hə, o bayaq siz ürək əməliyyatından toxundunuz. İndi təbii ki, hər bir həkim əməliyyat qabağı sənədə qol çəkdirir ki, birdən nəsə olsa, yəni sən qol qoyursan da əməliyyata. Elə həmin vaxtı bu şey yazıldı, yazdım ki, mən də getməyə növbəm çatanda Əzrail gələcək, əlində əsa. Dostların xəbəri olmasa əgər durub şeylərim gələcək yazan. Onu çox adam bəyənmişdi o şeyi. Həm də bir vəsiyyət idi. Dostlar səni məzəli əhvalatlarla, lətifələrlə daha çox xatırlayırlar. Hazır cavablığınla yadda qalırsan daha çox fiziki görünüşündə buna əlavə eləsək, yəqin ki, çoxlu məzəli əhvalatlar olub həyatında. Onlardan danışmağımı istəyərdim. Demək, bir dəfə o vaxtı hələ bizim İçəri Şəhər Metrosunun Baksovet adlanırdı. İndi mən də Moskvadan gəlmişəm, yaxşı şəhərlə cibində tələbə bileti vardı. Deməli, eynən, amma Bakı Dövlət Üniversitetində oxuyan bir ağ adam birini bıçaqlamışdır, onu axtarlanmış. İndi bizdə də bu alminoslan demək olar ki, 80% bir-birini oxuyur da, inkubator cələr kimi. Bir də gördüm, metroda polis məni saxladı. Bəs zəhmət olmasa gəl bölməyə gedək, gedək. Yətdi, bir də gördüm, zəng gedir ki, məsələn, deyir. Rəis, o adam çaxlayan adam tapıldı. Dedim ki, siz əvvəl məndən soruşmuşsunuz ki, mənim əlimdə bıçaq olub yoxsa yox. Dedim ki, biz bilmirik bunu, bu da şəkil. Mən də çıxartdım, təbii biletini, dedim, bu şəkilə nə deyirsiniz? Baxdı, gördü ki, Moskva Dövlət Üniversitetinin tələbəsidir. Hə, dedi, bağışlayın. Belə bir kuryoz şey oldu. Sonra Sovet vaxtında biraz həssaslıq vardı. O stansiyanın rəisi izab gəldilər, üzr istədilər, filan edilər. Yəni, belə şeylər olur. Və yaxud bir nəfər ali məktəbə girməli idi. Ağoğlandır. Burada Axundova adına Rus Dillər İnstitutuna girməli idi. Mən demə, mən sənin yerindən imtihan verərəm. Ay dedi, nətər? Dedim ki, sən nə edələr? Mən onun sənədini götürdüm o imtihan vərəqəsində. Girdim də, Azərbaycan dilini yaxşı bilirəm, belə filan. Gəldim onun yerinə imtihan verdim. Mən 5 də aldım. Amma o bir imtihanda özü kəsiləndə bildilər ki, bu həmin adamdır, yəni bildiyinə görə də. Dedilər, o cür şifahi danışdın Rus dili, axı o vaxtı bir yazılı, bir şifahi imtihanıydı. Deyər, o şifahi imtihanı gül kimi danışırsan, tarixi heç üçə də bilmirsən, bu həmin adam sən deyilsin. Yəni, evladın var mı? Əlbəttə. Mənim xaricədə üçüncü həyat yoldaşımdır. Birinci həyat yoldaşım özü Cəlləbaddan idi əslən. Yəni, ondan olan qızım var. Onun da nəvəsi var. İndi qız hal-hazırda Tiflisdə yaşayır. Yoldaşı da gürcüdür. Tinatin adında qəşən bir nəvələri də var. Yəni, uşaqları var, mənim nəvəmdir, 12 yaşı var.
Allah saxlasın. Amma heç biri ağlı yox. İstəyərdim ki, ağ olsun. Nə olardı ki? Sənin yaşadıqlarını bir nəvənin yaxınının yaşamağını istəyərdim mi? İndi yəqin ki, o elə vaxtı doğulub ki, artıq ağ adamda laf çoxalmışdı. Yəqin onun ağ olmasına heç kim təəccüblənməzdi. Çünki o da mədəbətdə gen məsələsi də ola bilərdi. Amma tanrının işinə qarışmaq olmaz. O, nə cür məsələ bilirsə, o cür gələdi. Ümumiyyətlə, ətrafındakı bütün adamların, bütün əhalinin sənin kimi olmasını istəyərdin mi? Yox, biz mənə qayıs adam deyiləm. Maraqlı olardı mı səncə? Yox, bizdən onda bayaq dedim də, inkubator firmasına oxşayandı. Hansı eyni rəngdə, eyni davranışda, bir yeknəsəklik alınacaqdı, yaxşı alındı. Bu baxımdan ağ adamların həyatımıza rəng qatdığını düşünürsən? Təbii ki, o, nə dər ki, bir də görürsən, bir qəşəng, hesab edin ki, qara bir jaketdir, üstündə qəşəng ağ zolaqlar gelir. O, ona nə tər effekt verirsə, mənə gəlir ki, ağ adamlarda o cəmiyyətdə o effekti yarada bilir. Cəmiyyətin ağ zolaqları, eləmə? Ha, sağ ol. Həyatının hansısa hissəsində ağ olmamaq, bizim kimi doğulmaq, çoxluq kimi olmaq istəmirsən mi? Mən istəsəm də, istəməsəm də, artıq Tanrı öz işini görüb, mənə bunu bir növü məndə məni yaradıb da. Yəni, üsyan etdiyin olub mu? Yox, heç vaxt. Demişəm ki, hələ öz taliyinlə barışmalıdır, amma taliyin qulu olmamalıdır. Səncə öz daxili gücünü ifadə edib bitirmirsən mi? Yoxsa hələ elə bir əsər yazacaqsan ki, o sənə tamamilə daha rahat şəkildə ifadə edəcək? Təbii ki, mən şablon cavab vermək istəmirəm, çünki adətən deyirlər hələ yazılacağım qabaqdadır, amma mən özümdən çox erkən itirilmiş qələm dostlarım haqqında düşünürəm. Hansılarla ki, daha yaxın olmuşam, onlar haqqında yazmaq istəyirəm ki, bir ədəbi etüdlər formasında. Çünki onlar həm ümumiyyətlə ədəbiyyatda iz qoymuş adamlar olur. Həm də biraz nakam, biraz belə ömürlərə yarımçıq olmuş adamlar olur. Amma istedadlı adamlar olub, sadəcə o cəmiyyət yatanımı yatanmaq istəmir, ona görə də onlar haqqında yazmaq lazımdır. Başqa birisi olsaydın, Giyanı özvə ən etibarlı dost seçərdin mi? 100%. Çünki bilirsiniz, mən ümumiyyətlə o bizim dost itirən vaxtımız deyil, terminindən həmişə razılaşmışam. Çünki müsabirlərin birində də demişəm ki, mən dostlarla bilgənirəm. Buldu, xərçlənib gedir, amma dostlar adamın həmişə ürəyində və böyür başındadırlar. Ona görə də dostlar itirdikcə sənin ürək divarından kərpiclər bir tökülür. Ürək əməliyyatına gedəndə nə düşünürdün? Valla, desəm ki, heç nə. Həqiqətən də elə idi. Çünki nədənsə arxain edim, dedim, əgər mən o cür məni farklı infarkt olmuşammış, mən məsuliyyətli adam olunma görə, mən spesə çəkilişə gedirdim, amma gördüm, ürək də mən çəkindirmək istəyir. Mən dedim, yox, baxıl, mənə gözləyirlər. Və görünür, mənim o inatçılığım, ürək mənə yazığı gəldi, dedi, qoy getsin, işini görsün, sonra onu yatırlar. Belə oldu ki, oradan gəldim, tez bizim ümumi dostumuz Seyran Allahverdinin təkidi ilə getdim, şunflamazlar filan və məlum oldu ki,
damarların üstünde tutulur. Şimdi onun diğer sebeplerine yanaşı benim gözlüğüm de olmayıp. Gözü olasan çakı içmeyesen de onu gözü diyorsan. Çok çiğdim. Ve bu yazı da damarlar neylesin? Tutun bir ne demeliyiz? Hayat nedir sence? Hayat adamın özünü ifade eleme formasıdır. Şimdi en esas odur ki kim ne bacarığına nasıldır, kim ne cür özünü ifade edebilir. İfade eləməyin də müxtəlif növləri var da. Kimi şiir yazır. Məsələn, mən çox var, hamı da bilir, mən az şiir yazırım. Çünki məni narahat edən mövzuları başqa şairləri tərcümə edəndə özümü ödəmiş olur. Məsələn, mən bilirəm ki, tutaq ki, Səhər Əhməd filan şiiri məndən yaxşı yazır, mən onu yazmaram, mən onu tərcümə edəyim. Ki, qoy bilsinlər ki, Plankes'in şeyi, həmin o fikri belə yaxşı ifadə edir. Dünya 5 günlükdür, 5-i də qara fikri ilə razısam. Biz onu ümumiyyətlə o ifadənə məhz var, anlaşmamışam. Çünki adamın dünyası bir günlük də ola bilər, amma elə günlük ola bilər ki, o 100 ilə də dəyə bilər. Bana indi biz elə məqamda oturmuşuq ki, mühabbet təzə qutarı falan olur. Amma şəhidin bir gündə elədiyi qəhrəmanın bəziləri 100 gündə yox, 100 ildə də eləyə bilmirlər. Çünki həmin o məqam tamam başqa məqamdır. O adamlar var ki, belə deyək də müqayisə üçün. Məsələn, biz bilirik ki, Seyran Səxavət çox gözəl şairdir. Yazıcıdır da. Amma məsələn, Puşkin az yaşayıb, bizim Mikail Müşfiq məsələn az yaşayıb, onu özlərini ifadə edə biliblər Əli Kərim də o cümlədən. Yəni adamlara o şansı, o istedadı Allah bölüşdürüb verir. Kiminə qısa zaman kəsiyinə yerləşdirir həmin o şeyi, kiməsə uzun müddətə verir. Böyle çıxır ki, insan özünü ifadə edib bitirəndə ömrü bitirir, elə mi? Əslində elədir. Həyat yoldaşına gürcücə öyrətmisən mi? Hə, əlbəttə. Məsələn, adi məişət şeyində həm onu rahat qavrə biləcək şeyləri öyrədirdim. Hərdən soruşurdu ki, bax, yemək hazırdır, nətərdir, deyirdim, mızatəri. Sonra deyirdim ki, əzləmə mənasında deyirdim ki, kim olamaz o. Nə deməkdir? Mənim gözəlim. Təsəvvür edək ki, indi bizə 5-6 yaşlarında, 8-9 yaşlarında albinos uşaqlar baxır. Nə məsləhət verərdin onlara? Onlara deyərdim ki, rast gəldiyi çətinliklərə, onlara atılan sözlərə məhəl qoymayıb öz ömürlərini yaşasınlar. Və bilərək ki, özləri ağırdır. Ah günlər görüb, heç var yaxınlarına, dostlarına asir olub, üzrək şey olmasınlar. Yəni, həmişə bütün işlərində yaxşı mənədə üzrək olsunlar. Sonda danışmaq istədiyim maraqlı bir hadisə var mı? Bizim bu xatirələrlə bağlıdır. Mən heç bilmirdim ki, mən onu bura gətirəcəm. Mənə dedilər ki, Şəkiyə bir dostunun toyuna çağırıq səni. Və getdiyi ola bir də gördüm ki, arxada bir qəşən xanım oturub. Amma özümü o yerə vurmadım, qabaqda dostum vardı gülməmə adında. Onun yanında oturdum, qapını belə çəkdim ki, gülməmə hər qoymayan buna. Və biz həmin Gülməmmədin evinə çatanda məlum olur ki, qızın evində oturdu, oğlanın xəbəri yoxdur bir ifadəsi var. Belə bir şeydir. İndi mənə dedilər, nətərdir, bəyəndin? Deyəm də, siz artıq az qala elçilik də eləmişsiniz. Mən nətər sizin əməyinizə yox deyə bilərəm.
Ama böyle bir gelbe şeraitte biz hatırlarla birleştik. Şimdi gelmişiz, hepsiniz adını almışım böyle falan. Şimdi kıymet mehremli bizim şairimiz. Dedi ki, gel cibinden bir görüşle de her şey yakışıdır falan. Bu da utana utana aşağı düştü. Ben de geldim kabağa, onu öptüm ve hamı da bakıyordu, düğümü zaman ailesiydi, Özel Ayon yeriydi. Ben hamı tercihimle baktım, ben yukarıdım, ben öpüşle razılığımı mühürledim. Dünlerin bir günde hatırayla gidiyoruz, İrmiyanbar'a gitmeliyiz. Bir de gördük, mikrofon işlemedi, onlara hırlente yazdılar. Bir de gönül hemen yerde... Metroda. He, metroda. Maşinist demeli oldu. O dedi, Öyle diyende Hatice dedi, yok, o diyen ki ben tekrarladım. Hamı başladı gülmeye, Hatice dedi, ne olur bir defa tekrarladı. Tekrarladım, vagondakiler de gülmekten kırılmıştı. Bir defa da tekrarladım. İhtiyatlı olun, kapılar bağlanır.